Sosyal şebeke olan YouTube'dan üzünü gördüğüm, həzin poeziyası və məlahətli səsi ilə könüllər fəth edən şair Firqaniyə ithaf edirəm. Nə gözəl səsin var, boxul qardaşım. Şiirini ruhuma toxul qardaşım. Sənin vurğununam axı qardaşım, yaradan qorusun səni Firqaniyə. Qəlbində alqayıt cabir həvəsi, dilində nüsrətin, bəhmənin səsi, nəğmən şüzayətin həzin nəğməsi, yaradan qorusun səni Firqaniyə. Üzündə günəşin, ayın nuru var, qəlbində sevincin odu qoru var, qara saçlarında dağlar qarı var, yaradan qorusun səni Firqaniyə. Elə ki ruhuma yük olur qəhər, səni dinləyirəm mən axşam səhər. Heç an büdrəməsin çatdığın kədər, yaradan qorusun səni Firqaniyə. Yaşa sevə-sevə, coşsun həvəsin, oxu məhəbbətlə elin nəğməsin, həzin bir layladır qardaşım səsin, yaradan qorusun səni Firqaniyə. Həzin bir layladır qardaşım səsin, yaradan qorusun səni Firqaniyə. 25 sentyabr 2020 Bakı Yadullah Ləkinli.